bəlkə də məşhur idmançı olacaqdı. Amma olmadı. O, vətənə olan sevgisini üstün tutaraq könüllü döyüşlərə qatıldı. Söhbət torpaqlarımızın bütövlüyü uğrunda canını qurban verən şəhid Ruslan Cəfərlidən gedir. İkinci Qarabağ müharibəsində dastan yazanlar sırasında 1995-ci ildə Mingəçevir şəhərində dünyaya gəlmiş şəhid Ruslan Cəfərli də yer alır. Profesional avar çəkmə idman növü ilə məşğul olan, amma sona qədər davam etməyən Ruslan 2013-2015-ci illərdə həqiqi hərbi xidmətdə olur. 2020-ci il, sentyabrın 27-si başlayan Vətən müharibəsi zamanı Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərimizin azadlığı uğrunda gedən döyüşlərə könüllü olaraq yollanıb. Qarabağın azadlığı uğrunda xüsusi şücaət göstərib. Mənfur düşmənin Mingəçevir şəhərinə raket atdığını eşitdikdə evə zəng edərək onlara bu etdiklərinin cavabını verəcəyik, özünüzü qoruyun, deyib. O, vaxtaşırı ailəsi ilə əlaqə saxlayar, sağ olduğu haqqında məlumat verərdi. Sonuncu zəngi isə oktyabrın 7-si olub. Ruslan, Suqovşan Talış kəndi uğrunda gedən çətin döyüşlər zamanı ağır yaralanaraq şəhidlik zirvəsini ucalıb. Nəşi tanınmaz halda olduğu üçün DNT analizindən sonra kimliyi təsdiqlənir və 22 noyabr Mingəçevir şəhər Şəhidlər xiyabanında dəfn edilir.